Dövlət Neft Şirkətinin baş ofisində Sokar Medianın təşəbbüsü ilə Azərbaycanda neft, qaz və energetika sahəsində fəaliyyət göstərən jurnalistlər üçün beynəlxalq seminar keçirilib. Seminarda Azərbaycanda fəaliyyət göstərən informasiya agentlikləri və media qurumlarının əməkdaşları ilə yanaşı, Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinin tələbələri, eləcə də Sokarın müxtəlif strukturlarında çalışan mətbuat üzrə mütəxəssislər də daxil olmaqla ümumilikdə 100-ə yaxın jurnalist iştirak edib. Sokarın vitse-prezidenti Xaliq Məmmədov bildirib ki, artıq beynəlxalq şirkətə çevrilən Sokar bu seminarla medianın inkişafına töhfə vermək istəyir. Sokar media olaraq neft sənayesində, yanacaq enerji kompleksində fəaliyyət göstərən və enerji bazarı haqqında mütəmadi mətbuatda çıxış edən, ictimaiyyəti bu sahədə baş verən yeniliklərlə tanış edən jurnalistlərin, media mənsublarının birgə Sokar mətbuat xidmətlərinin əməkdaşlarının Sokar olaraq, Sokar media olaraq bir günlük seminar məşğala kimi təşkil etdik. Seminarda tanınmış jurnalistlər və beynəlxalq ekspertlər Svenja O'Donnell, James Gavin, Lawrence Dorr, Charles Brown media nümayəndələri qarşısında çıxış ediblər. Onlar hər biri uzun illər beynəlxalq mediada təcrübəyə malikdir və Bloomberg, Sunday Times, Petroleum Economist, Independent kimi nəşrlərdə çalışıblar. İndi Azərbaycan dünyanın ən sürətlə inkişaf edən neft-qaz bazarlarından biridir. Ölkə iqtisadiyyatının yenidən formalaşmasına həmçinin Cənub qaz dəhlizi təsir göstərir. Məncə indi Azərbaycanlı jurnalistlər üçün iqtisadiyyatın bu vacib sahəsi barədə materiallara diqqət yönəltməsi üçün yaxşı vaxtdır. Seminar çərçivəsində beynəlxalq jurnalistlər neft-qaz sahəsində uğurlu materiallar, auditoriya üçün daha anlaşılan reportajların hazırlanması, effektiv jurnalist fəaliyyəti barədə maraqlı məqamlardan danışıblar. Eyni zamanda diqqət yetirilən məsələlərdən biri yalan məlumatlarla mübarizə və belə informasiyaya aldanmamaq olub. Mən Moskvada müxbir işləyərkən Azərbaycanlı jurnalistlərlə ünsiyyətim olub. Eyni zamanda mən daha əvvəl Azərbaycana gəlmişəm. Amma bugün ilk dəfə öz biliklərimi birbaşa Azərbaycanlı jurnalistlərlə bölüşmək imkanı qazandım. Mənim seminarda çıxışım iki vacib aspektə əhatə edir. Birincisi, çətin mövzularla necə işləmək və daha asan dillə yazmaq. İkincisi, bugün çox aktual olan yalan xəbərlərlə necə mübarizə aparmaq. Hər bir seminarın sonunda müzakirələr aparılıb, iştirakçıların sualları cavablandırılıb. Nailə Həsənova, Əsmir Əliyeva, Cavid Qədirov, CBC.